Bugün istedim burada böyle bir şey yaşansın. Bir vals təqdim olunacak. Siz o valsa bakırsınız. İndi siz göre bakandan sonra həmin valsın təkrarını burada sizden isteyeceğim. İkimiz birbirimizle. Yox, Lale ile. Lale o kabluklarla. Siz narahat olmayın. Kim bunu daha yaxşı bacarsa, buna göre hediyemiz var. Yox, Lale Hanım razılık vermelidir. Çünkü... Lale Hanım'la bağlı problem oldu. Lale Hanım eləm... Əksin elə mənlə deyə problem. Mən baxıram ki, bu yaxınlarda biz Elinurla bir rəqs koymuşuq. İndi hamı elə bilir ki, biz nə boyda rəqs eləmişik. Ondan bir kısa koymuşuq. Oynadı, oynadı. Oynamadı, oyunun ortasında başı bıraxarsın. Əlim bıraxarsın. Elə isə buyursunlar. Buyurun. Teşekkür ederim. Lətifə Vəlizadə, Eduard Ahmetşin çox gözəl xoreoqrafdı. Mükəmməl idi. Teşekkür ederim Eduard. Uşaqda fərasətə bax. Və buyurun gəlin səhnəyə. Ayıbdır. Vallahi mən sən deyə mən o yerə girərəm. Lalə, gəl ən azından cəhd. Biz üçümüz bir yerdə oynayacağıq. Üçünüz yox. Uşaqla gedirlər. Yox, buradadılar. Baxacaqlar, görəcəklər. Yox, oradan baxsınlar da. Hara bax, gəl keçəyəm. Bir dəqiqə keçirik ora. Mir oynayaq. Zəhmət olmasa keçirik. Sonra üçümüz bir yerdə. Lalə bunu nasıl eləyəm? Azərbaycan başsa yaz ora, zəhmət olmasa. Tofiq Quliyevin əsərləri. Hə, fərqi nədir? Bir vaxt uşaq idi dost edin mənə Baş açıq əyaq yalın gəzərdik bağları Səni gördüm dostum yad etdim yenə Bir şirin yuxu kimi ötən o çağları Bravo! Bravo, bravo! Lale xanımdan başqa təklifimiz var, bir dənə. Aha, aha. Lale xanımdan təklif var, aha. Orada bir üçümüz vals eləyəcək. Aha, nə gözəl, nə var ağır.
sen əziz canımı. Ural gözlərini al sənə kurban. Ne zaman istesen əziz canımı. Ural gözlərini al sənə kurban. Sen müşriqin yanında qalı girən sənə kurban. İstesen bacan.